Ötən gün özünü yandıraraq intihara cəhd etmiş Qazi Elvin Cəfərovla bağlı Sabirabad rayon icra hakimiyyətinin mətbuat xidməti tərəfindən bildirilib. Stat 10 iyul 2022-ci il tarixində Sabirabad rayonu Qalağayın kənd sakini 3-cü qrup vətən müharibəsi 50 1987-ci il təvəllüdlü Cəfərov Elvin Zakiroğlu Sabirabad rayon mədəniyyət mərkəzinin qarşısında özünü yandıraraq intihara cəhd etmişdir. Sabirabad rayon mərkəzi xəstəxanasında Elvin Cəfərova ilkin tibbi yardım göstərilmiş və müalicəsini davam etdirmək üçün Bakı şəhərinə xəstəxanaya göndərilmişdir. Məlumat üçün bildiririk ki, Elvin Cəfərov hazırda 400 manatdan çox pensiya alır. Sabirabad rayon icra hakimiyyətinin təşəbbüsü ilə o 2021-ci ildən Dost İş Mərkəzi MMC-də 300 manat haqqı ödənilən ictimai işlərə cəlb olunmuş. Anası Cəfərova Ruqiyə Musaqızı isə Əmin Marketlər şəbəkəsində aylıq əmək haqqı 300 manat olmaqla münasib işlə təmin olunmuşdur. Bundan əlavə Elvin Cəfərovun ailəsinə müxtəlif vaxtlarda rayon icra hakimiyyəti tərəfindən ümumilikdə 700 manat maddi yardım ödənilmiş, 300 manat dəyərində ərzaq məhsulları verilmiş. Bundan başqa ayrı-ayrı dövlət orqanlarının nümayəndələri və iş adamları tərəfindən Elvin Cəfərova mütəmadi olaraq maddi köməkliklər göstərilmişdir. Həmçinin bütün bayramlarda ailə bayram sovqatı ilə təmin olunmuş, o cümlədən 9 iyul 2022-ci il tarixində ailəyə qurban payı verilmişdir. Eyni zamanda Elvin Cəfərov 4400 manat sığorta pulu almış, Yaşad fondu tərəfindən də ona müvafiq köməklik göstərilmişdir. Elvin Cəfərovun mənzil növbəsinə götürülməsi ilə bağlı hazırda rayon icra hakimiyyətinə sənədləşmə işlər aparılır. Bildirilir ki, ötən həftə əlavə pensiya təminatı ilə bağlı sistemə məlumatların ötürülməsi ilə əlaqədar müvafiq sənədlərin toplanmasında Elvin Cəfərova yaşadığı Qalağayın kənd inzibati ərazi idarəsi üzrə nümayəndəliyi tərəfindən lazımi köməklik göstərilmişdir. Statın sonu.